Artıq 36 ildir ki, yəni 1985-ci ildən bəri 27 iyun tarixində Ümumdünya Balıqçılıq Günü qeyd olunur. Ölkəmizin Xəzər dənizi sahilində yerləşməsini və zəngin su ehtiyatlarına malik olmasını nəzərə alsaq, bu günün xüsusi önəmi var. Bəşəriyyətin ən sevimli kütləvi məşğuliyyət növlərindən biri olan balıqçılıq həm fiziki, həm də psixoloji cəhətdən yüksək dəyərləndirilir. Həyatında heç olmasa bir kərə əlinə tilov götürərək balıq ovlamağa gedən və təbiətlə bənzərsiz ünsiyyət sevincindən zövq alan adam aldığı təəssüratı heç zaman unuda bilməz. Balıq ovu o qədər maraqlı bir prosesdir ki, çox vaxt həvəskarları bu işin əsl xiridarına çevirir. İnsan ki, o balıqçılığı sevdisə, o insan ümumiyyətlə ömrünün axırına can ondan əl çəkmir. Hətta səbirsiz adam bu balıqçılığa ki, sənin meylin oldu, həvəsin oldu, o səbri balıqçılıq, o proses özü yaradır insanda. Balıqçılıq diqqət tələb edir. Hər saniyədə görürsən, bu diqqətin olmalıdır ki, deyirsən, o balıq ki, o demək, tilov ki, o balığın düşən momentini göstərir, o vaxtı ki, görürsən, gözünlə hiss eləyirsən, onun ayrı bir eyfariyası var, onun ayrı bir ləzzəti var, belə deyim. Ona görə insan balıqçı onu tutmaq istəyir, əsas onu görmək, onu tutduğu hiss eləmək istəyir. O insanda çox gözəl təəssürat yaradır. Bugün dünyanın bir çox ölkələrində balıq ovu üzrə müxtəlif yarışlar, təlim seminarları keçirilir. Həmin tədbirlər həm peşəkar, həm də həvəskar balıqçıları bir araya gətirir. Eynən Azərbaycanda da. Bütün dünyada inkişaf eləmişdi. İndi şükürlər bizdə də inkişaf eləyib. Azərbaycan Balıqçılar İttifaqının 27 min üzvü var. Təbiəti qorumaq bir dəstədir. Həmin bir el bir ordudur ki, çünki bu həvəskar balıqçı hər bir şey istəyər ki, o su təmiz olsun, balıq təmiz olsun, gedilən yerlər, o gözəlliklər var, onları ki, çikləndirirlər. O balıqçı heç vaxt gedib onu eləməz. 15 il bundan qabaq, 20 il bundan qabaq Rusiyada professional balıqçılığına məşğul olurdum. Onda mən elə deyirdim ki, vaxt olar ki, Azərbaycanda da belə yarışlar keçirər, turnirlər keçirər. Elə o da mənim öz boynuma düşdü. Şəhidlərimizin xatirəsinə həsr olmuş turnirlər 2017-ci ildən keçiririk. Hər ildə bizim keçirdiyimiz turnirlər aprel şəhidləri xatirəsinə həsr olunurdu. İnşallah bu il elə ilk turnirimiz zəfər turniri olacaq. Yəni bir sözlə desək, balıq ovu ruhi və fiziki gücü möhkəmləndirmək üçün əla vasitədir.